O meşhur Gəncə tunelindən artıq futbolçular və hakimlər briqadası hər üç komanda meydana daxil olurlar. Artıq budur, hər iki komandanın üzvləri tribunaları salamlayır və azarkeşlərə öz salamını çatdırırlar. Az sonra püşkatma mərasimi keçiriləcək. Hal-hazırda isə qonaq komanda ev sahibi komandaya yürüyərək öz salamını bildirir. Kəpəz komandası qonaqları beləcə qarşılayırlar. Heyətlərə gəldikdə yerli komandanın heyətində bugün kimlər var? Tadas Simaiti 88 nömrəli forma ilə qapını qoruyor. 18 komandanın kapitanı Tural Axundov, 25 Şəhriyar Əliyev, 36 Renan Da Silva, 13 Şəhriyar Rəhimov, 5 Kərim Diniyev, 77 Serginio, 19 Orxan Əliyev, 10 Dario Federico, 17 Nicat Qurbanov və 90 Julien Eba. Komandanın baş məşqçisi Şahin Diniyevdir. Qonaq komanda azalın heyətinə nəzər salaq. Qapıda 23 Aqil Məhmədov, 3 Tural Ümbətov, 4 Nivaksak Magomedov, 2 Elşad Manafov, 24 Emin Cəfər Quliyev, 14 İlqar Ələkbərov, 7 Kamal Mirzeyev, 77 Adam Koronado, 10 Nuqzar Kvirtya, 9 Royal Nəcəfov, 18 Ruslan Əmircanov. Komandanın baş məşqçisi Tərlan Əhmədov. Nə ilə yadda qalacaqlar? Əliyar Ağayev fitini səsləndirir və Kəpəz Azal maçına start verilir. Bu maçda nələr yaşanacaq? Bütövlükdə 90 dəqiqə ərzində bu heyecanı birlikdə yaşayacaq. Magomedov topu irəliyə doğru göndərir. Bəli, epizodun təkrarını bir daha izlədiniz. Federico topa yələnib. Federico-dan gözəl hərəkətlər, zərbə! İkinci əmlədə Aqil Məmmədov topa yələnir. Hər halda hazırda bu qapçı üçün hər şey yaxşı bitdi. Nə demək olar ki, oyunun həyəcanı artır deyə bilərik. Edilən ən önəmli oyunçulardan biridir Serginio. Cəlmə meydançası doğru ötürməyə, qapıya doğru zərbə vurulur, lakin top çərçivəni görmədi. Çox təhlükəli bir zərbə oldu, halbuki o küncdə qapı bir qədər dəqiq nişan alınsaydı, Aqil Məmmədov üçün çox ciddi problem yarada bilərdi. Təkrar izləyirik. Müdafiə xəttindən hücuma qoşularaq zərbəni indirmişdi. Təkrarda da artıq açıq aydın nələrin baş verdiyi. Nələrə diqqət yetirirəm Kəpəzin heyətində. Renan Da Silva qapıya doğru zərbə, lakin Aqil Məmmədov bu dəfə də bir qədər öncəki məqamlarda olduğu kimi topu dəf etməyi bacardı. Julien Ebahın zərbəsiz o qədər qüvvətli alınmamışdı. Təkrarı izləyirik. Məhz azal futbolçuların səhvindən sonra Kəpəz hücum qurmaq şansı qazanır ki, yekunda da Julien Ebahın zərbəsi effektiv olmur. Elşad Manafov bir qədərdə geriyə Aqil Məmmədova. Julien Ebahın presingi var. Riskə gedmir Aqil Məmmədov və ya səhvə yol verdi, lakin öz səhvini elə özü də sığortalamağı bacardı. Bizim də su içməyimiz gəldi. Təbii ki, futbolçular üçün də bu şərait yaranır. Amma hücumda az idi, açıq etiraf etmək lazımdır. Kəpəz futbolçuları bir qədər də çox ola bilsəydi həmin hücumda fərqlənmək üçün yaxşı imkan əldə edərdilər. Bu dəfə Ebahın zərbəsi. Ebah nə etdi burada, bəlkə də özü də bilmədi, amma Aqil Məmmədov zərbədən çox topa toxunuş idi bu. Yanına istiqamətləndirir. Bu isə bir qədər öncə Ebahın boşa verdiyi epizod. Açığı bir daha deyim, bu zərbədən çox sadəcə topa toxunuş kimi yadda qaldı. Royal Nəcəfov sürətlidir. Royal Nəcəfov topu Nubza Kvirkanın ötürməsi, son anda Axundov və Simaitis. Əvəzləmə etmədi məhz qarşılaşmanın 65 dəqiqəsinə dək və yalnız indi iki futbolçunu birdən meydana daxil etməsi. Qapı qol olacaq mı? Nələr baş verir? Çox çobut səhvə yol verdi. Solcuna ötürmə Federico. Federico-nun qarşısında bir futbolçu var, mərkəzi doğru istiqamətlənir. Qapıya doğru zərbə, lakin top qapının yanına keçir. Dario Federico ilə oynadı. Federico, əla sıyrıldı İlqardan. Ötürmə Federico-ya, Federico! Federico hal-hazırda saç-baş yolur. Cərmə meydançasının daxilində sanki penalti gözləyirdi bu futbolçu. Adaşını ötürmə edir, solcuna. Rəhimov. Ceyhun Cavadov istiqamətinə əla ötürmə. Ceyhun Cavadov irəlidə top gözləyən bir oyunçu var. Amma top qapıya paralel gedir və Dario Federico-nun önündə qalır. 2 dəqiqə oynanılır. Şəhriyar Əliyev sürətli irəliyir. Cərmə meydançasına yaxınlaşdı. Rəhimovun ötürməsi, daha doğrusu Tural Rzayevin ötürməsi top qapının üstündən keçir. Kəpəz futbolçuları yerinə yetinməyə Ceyhun Cavadov topu Tural Axundova ötürdü. Tural Axundov irəliyə doğru ötürməyə, lakin bu epizodda Əliyar Ağayev saatına baxır və final fitini səsləndirir. Gəncə şəhər stadionunda Kəpəz Azal maçında hesab açılmır. 0-0-lıq bərabərlik bu maçda qeydə alınır.